Hər vaxtınız xeyir dostlar. Demək, Xaçmaz rayon məhkəməsində Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevlə Şurman Səlim Məmmədin növbəti məhkəmə prosesi keçirildi. Bir neçə dəqiqə yekunlaşı artıq zalda olan iştirakçılar dostlarımız çıxır. Səbəb budur ki, xüsusi tam qaydasında Ziyəddin Əliyev jurnalist Səlim Məmmədini məhkəməyə verib. O qeyd edibdir ki, onun şərəf və layiqətini alçaldıb. Ona təhqirlər yazıb, jurnalistika prinsiplərindən kənara çıxıb Cəmil Məmmədli deyib, amma Quba rayon icra hakimiyyətinin başçısı belə deyilir. Lakin Cəmil Məmmədli Quba rayonunun da olan qanun pozuntularını işıqlandırdı və hətta 200 insana saxta şəkildə kart yazılıb, iş yerlərə yazılıb, lakin həmin o iş yerlərindən, həmin sakinlərin də xəbəri olmayıb, o kartların kimlər istifadə edib, niyə istifadə edib və bu məsələləri işıqlandırdı Cəmil Məmmədli və bunun üçün də məhkəməyə verildi. Bugün Azərbaycan müxtəlif bölgələrindən jurnalistlər, siyasi fəallar yaxşı olas və Cəmil Məmmədlinin oxucuları toplaşıb, görürsünüz, təxminən 100-ə yaxın insandır. Xeyli jurnalistlər gəlib müxtəlif bölgələrdən. Cəmil indi məhkəmədən çıxıb, az sonra açıqlama verəcək. Gözləyirik indi məhkəmənin nəticəsini danışsın bizə, nə baş verdiyini qeyd eləsin. Nə baş verdiyini qeyd eləsin. Cəmil çıxdı məhkəmədən prosesdə. Cəmil, bugünkü proseslə bağlı. Cəmilin oxucularıdır. Cəmil, bugünkü proseslə bağlı nə baş verdi? Bugünkü prosesdə ittihamın təhqirlə bağlı hissəsinə aydınlıq gətirildi. Növbəti proseslərdə elə bil araşdırılacaq artıq o böhtan məsələləri, yəni o 200 kart, nələr ki, mən yazmışam, 200 kartın mənimsənilməsi, 20 min və bir sıra orada ittihamlar var da mənim ünvanıma. Onları gələn məhkəmə iclasında araşdıracaqlar. Bu dəfə ittihamın təhqir hissəsi araşdırıldı və hələ ki, normaldır, indi araşdırma davam edir. Məhkəmədən bir şey var ki, prosesi mən məsələn, nə vaxtsa ermənədən də nə vaxtsa yazdıqlarımı Ziyəddin Əliyev özünə aid edib ki, mənə söyür. Məsələn, müharibə vaxtı yazmışam, nə bilim, erməni filan kəs, onları da götürür özünə. İndi orada da aydınlıq gətirildi ki, bu müharibə vaxtı erməniyə deyilib də, yəni sən öz belə olmur axı ki, belə çıxır ki, mənim səhifəmdə bundan sonra 3 il bundan qabaq kiminsə ünvanına nə yazmışam, hamısını götürsən öz adından və özvə aid elə, nə bilim. Məhkəmə nə qədər ədalətlidir? Bir latifə var ki, Jukov çıxanda sövür, usatı, belə şey, Stalini çağırırlar deyir, sən kimi nəzərdə tuturdun? Və belə bir şeydir, hə? Deməli, mən nə yazmışam? Götürüb adam elə bilib ki, hələ buna deyirəm. Proses nə qədər ədalətli aparılır, məsələn, vəsadətlərlə bağlı? Proses hələ ki, belə, hələlik normaldır. İndi düz deyəmlər ki, nə olacaq, nə tər olacaq, amma belə normaldır hələ ki. Hə, hələlik tərəflərə belə tam öz fikirlərini ifadə eləməyə. Bir məsələ var ki, məsələn, bu da ki, Azərbaycanda elə bil ki, bir belədir də, neynəsi, standartdır da ki, mən təqsirləndirilən şəxsəm, mən sübut eləməliyəm ki, mənə günahım yoxdur. O təqsirləndirən ittiham tərəf elə ümumi söhbət edir. Ümumi danışır plenumda belədir, o birisi belədir, o birisi belədir. Konkret sübut eləyə bilmirlər ki, filan şey filandır. Məsələn, təhqirlə bağlı hissə belə keçdi. İndi o birisi hissənə də ayın 19-u. Qarşı tərəfində bilir. Ziyəddin Əliyev niyə məhkəməyə gəlir? Bir açıqlama verə bilərsiniz. Nümayəndəsi iştirak edir. Niyə gəlmir? Pul sahibi. Bizim ki, pul sahibi. Ev yox. Cəmil, davam edək biz. Cavab verdi. Yox, vermə. Əvvələ, yəni ki, qaldı inşallah ayın 19-u saat 16-da. Bunun böhtan hissəsi, yəni belə deyim ki, şəxsən mənə görə bu ittihamın ən maraqlı yeri indi başlayır. Yəni o bir şeylər hamısı baş-baş sözlərdir, götürüblər. Məsələn, mən yazmışam ki, ay filan kəs belə başqasına. Təmiz yazılan görünür ki, buna aid deyil, bu 200 kart yoxdur, başqa şeydir.
götürüp koyup ki bu burada mesela indi Türk sözüdür bu yazmışam ki cana prezident evin içinde olanda kapı cifte saklamaz Ermeni Müslüman söhbəti yazıram götürüp deyir ki mənə deyir 100% ne deyim ben buna ama sen bu Türk sözüdür böyle de hamısı da bilir ki ne demeydi sen ne bileyim o böyle şeyler Türk dilini kalırdı ay o da ben ne bileyim kardeş ben Ermeni'ye ait yazıram o 5. kolon filan dolardan yazıram ki evin içinden olanda kapı cifte saklamaz deyir ki mənə deyir 100% adam emindir ki bu ne demiş ne diyeyim özü özümü onu yaraştıranı ben ne diyeyim özü o yazıda tam görünür ki yani söhbət heç ümumiyyətlə Qubadan gedmir ümumi Azərbaycandan gedir ümumi söhbət gedir yani böyle onu demeyen adam var bilmeyen adam var ki bu bizim atalarımızın sözüdür böyle de ki həqiqətdir də yani evin içinde düşman olsa sen öbürü düşman gəlib evin içine girer de bu da yapışır ki bunu da 100% mənə deyir sen niye deməliyəm axı ne bileyim, ben axır onu hala tanımıram, şimdi proses vaxtı necə tanıyacağım bilmirəm. Adam öz-özünə o kadar ittihamları. Mesela bu 200 kartla bağlı mesela. Bunların hamısını sübut eləmək aslında onların boynunun borcudur ki, mən bəhtan atıram. Ona bakmayarak mən onları sübut eləyirəm hamısına. Ve burada adamlar var ki. Ben burada. Deyir ki, adamın yoldaşının adını kart çıxartıblar. Bağlı kent sakini, Məhməd oğlu Rəşad, Məhməd oğludur. Əmim oğlunun. Yoldaşımın bir de tanımıram ha adamı Allah'ın da olsun tanımıram. Bacımın adları gedib alıblar bizler şəxsiyyət vəsiqa işə sağlıq kəntin 1 kilometrində işləyəcəksiniz ayda 250 manat isə maaş ayrılacaq. Vermişik sənədlər bu gün gələcək kartlarımız sabah gələcək bir gün gələcək 3 aydan sonra dedilər ki adminiz işdən azad olunursunuz. Ya kart görmədik ya bir vatandaşın neydi o sizde kart edebilen mi? Vatandaşın adı familiyası o sizden tanışın. Adım diyelim. Natiki. Ad familiyası diyebilirim. Kent sevetim. İşleyirdi. Dedi valla bizliği değil. Kartlar yığılıp hamısı icra hakimiyyət edildi. Bizliği değil. İndideki söz söhbət böyüyüb deyil. İşten azad olmuşsun. Gedin evinize istirahat edin. Niyetin Aliyev'in şikayeti sende? Bəli, promo şikayeti. Bu da Bələdiyyə qəzeti. Quba Bələdiyyə oyunu və ya 50 min manatın davası. Bu elə belə yazılmıyor. Hansı qəzeti yayımlayıb onu zəhmət olmasa? Bələdiyyə Birliği. Buyurun, baxın. Bələdiyyə Birliği. Siz ümumiyyətlə kartı gördünüz mü, işə getdiniz mi, icraya dediniz nə dedilərsə? İşə getmişik, kartı görməmişik. Bir 20 gün, 25 gün işə getmişik, kartlar gəlmədi, dedi kartla pula, kartlar gəlmədi, bir 2 gün dayandıq, yenə getdik bir 2 gündə. 2 gündə getdik ki, ayın axırı görək, bəlkə kart gələ, pul ola, gəlmədi, işə getmədi. Ha, belə oldu. İcraya dediniz nə dedilər sizə? İcraya gitmem. Biz həmin o kənd səviyyətinə müraciət eləmişik. Biz ne dedirsə? Deyir ki biz deyik. Kartlar hamısı Ziyəddin Əliyev. Başda gəlsin. Hə. Bu da bu boyda da ağır yalan olmaz, şey olmazlar. Bu qəzet Azərbaycanımızın qəzetidir. Azərbaycanımız bıraxır. Bu boyda haqsızlıq olmaz. Ziyəddin Əliyev olub o diyaloq. Dağıdır Qubanı. Bir işi deyil, iki işi deyil. Bu boyda 200 nəfərin kartını sən alıb yiyirsən. Bu boyda haqsızlıq olar. Mən bu gündə, bu formada, bu əldə sənə üçün qazanmıram. Mənim oğlum orada Qarabağda vuruşur. Bugünkü gündə orada Qarabağda vuruşur. Sən burada oturmuşsan, dinel, dinel, leman, leman, pul bölürsən. Ayrı tanış adamlar var mı bu kartlardan? Bəli, üçü məndə deyilə. Başqa tanıdığınız var sizin kimi zərər çəkən? Yalan deyərəm. Axı, 3 dənə fakt bizim kənddəndir. Öz kəntim, Barlı kənti. Quba rayonunun Barlı kənti. Bu boyda yani haksızlık olmaz. Kimlərsə adını çəkə bilərsin digər? Ha, Ramazanov Firidun, Məmmədova Azadə, Xələfli Şəhla. Bu insanlardır.
Onlar da şikayetçi. Fener şikayetçidir. Bir vatandaşı. Bir vatandaşı. Bir vatandaşı. Bir vatandaşı. Bir evin kalanında bir kilometre mesafede. Benim başka organlarda müxtəlif vəzifəli şəxslər haqqında və onların əli ilə istintaq gedir, araşdırma gedir. İndi götürüblər, özləri bilən məsləhətdir. Hər nə qədər ittiham tərəfin boynunun borcu olsa da ki, mənim təqsirimi sübut eləsin, amma mən orada təqsirsizliyimi sübut eləyəcəm, çünki və indi də gördünüz də, hələ bu biri, tanımıram hələ adamı. Hamısın bir-bir eşidən-eşidən gəlir. Çünki bu 200 nəfərlik kart, siyahı da buradadır, siyahı var. Yəni özləri bilir də, bunu hamı bilir. Bunu bilməyən yoxdur. Siz düşünürsünüz ki, bunlar belə necə qərar edəcək? İndi görək sonra məhkəmə, indi valla özlərini bir obor belə... Bu Facebook-u mən deyim ki, onsuz da mən bu məsələnin ardından məni qani eləməyəcək bir istənilən qərarda Avropaya qədər gəlib çıxacam və orada əgər ölkəni biabır eləmək istəmirlərsə, yəqin ki, yaxşı sizin olacaq. Sizin vəkiliniz nəyə itiraz bildirmir? Çünki təhqir və böhtan heç vaxt ağır cinayət ya da cinayət olmamışdır. Onları birinci hazırlıq filan o iclaslarda elədi, yəni nəzərə alınmadı. Ondan sonra bir səhvdir. Artıq amma indi yəni ki, o həmin etirazın indi də rolu yoxdur. Onlar başlıqda olub, etiraz olunub. Amma etiraz qəbul edilmir. Heç vaxt təhqir və böhtan cinayət işi sayılmayıb. Bu artıq başqa bir işdir. Siz mən deyin, necə gedirəm? İnzibati xata. İnzibati xatadır. İnzibati xata olan bir iş şey kimi gedir, başqa cürə. Valla Siyavuş Novruzovun deputatı olduğu ölkədir. Burada nə bilim, nə necə olur. Hər şey olur. İndi Siyavuşla məhkəməyə çıxız olsun. Sağ olun, düzəl. Cəmil, siz məhkəmə prosesində, məsələn, məhkəmə prosesiyyətliyi dönəmdə Azərbaycan sayağı bir xaiş, minnət eləyən olubmu bu Ziyəddin Əliyev tərəfindən ki, barışı olsun ya digər proseslər üçün? Ümumiyyətlə, bilirsiniz necədir? O tərəfdən mənə belə gəlir səslər ki, mən barışıq zat... Bunlar bir şeyi anlamaq istəmir. Mən jurnalistəm. Mən onun barəsində yazmışam. Özü bilər, istəyir barışsın, istəyir barışmasın. Mən ona dalaşmamışam. 10 gündən sonra faktı əlmə çözəksə, yenə də yazırsam. Yəni, belə də deyirəm. İstəyir barışsın, nə fərqi var ki mənəcə? Mənə o fərq eləmir, qardaş, mən öz işimi görmüşəm. Növbəti proses? Növbəti proses ayın 19-u saat 16.00-də. 4-də. 15-dən saldılar 16-ya, çünki məhkəmə var.